Şəkidə qəzaya düşmüş və ya istismara yararsız olan avtomobillərin sökülməsi məntəqəsi 4 ilə yaxındır ki, fəaliyyət göstərir. Burada istismara yararsız olan minik avtomobillərinin sökülməsi, realizə edilməsi və istifadəsi mümkün olmayan detalların metalloma verilməsi, yararlılarının isə təkrar satışa çıxarılması həyata keçirilir. Satışa çıxarılan ehtiyat hissələrinə gəldikdə isə onlar əsasən keçmiş minik avtomobillərindən götürülür. Alıcıların tələbatı nəqliyyat vasitəsinin istismar vəziyyətindən asılı olaraq dəyişir. Ümumiyyətlə, çox işlə, məsələn, təkərdir, akkumulyatordur, qavaq alın şüşəsidir, bunların ümumiyyətlə tələbatı lap çoxdur. Satıcının sözlərinə görə məlum devalvasiyadan sonra müştərilərin, eləcə də sökülmə məntəqəsinə gətirilən avtomobillərin sayında azalma müşahidə olunur. Əgər əvvəllər burada ayda 5-6 yararsız avtomobil sökülürdüsə, hazırda bu rəqəm 1 və ya 2 avtomobil təşkil edir. Hər gün məntəqəyə 50-100 müştərinin müraciət etməsinə baxmayaraq, onlardan yalnız 1 və ya 2 nəfər alver edir. 1970-ci ildən 1990-cı ilə qədər istehsal olunmuş sovet minik avtomobillərinin detalları isə daha çox alınır. Belə götürəndə 85-90-cı illərə qədər olan detallar, hissələr, ehtiyat hissələr keyfiyyətləri nəinki 90-dan 2012-yə qədər buraxılan onlardan olar keyfiyyətlidir. Müştəriləri bura üz tutmağa sövq edən səbəblərdən biri də ehtiyat hissələrinin ucuz satılmasıdır. Məsələn, 50 manatlıq şey, məsələn, buradan alıq 20 manata, 15 manata, 10 manata. Bəs keyfiyyət fərqi olur? Keyfiyyəti var, ha, keyfiyyəti var. Xatırladaq ki, məntəqəyə Şəkidən əlavə Qax, Zaqatala, Balakən, Oğuz, Qəbələ, o cümlədən Mingəçevir və Yevlaxdan da avtomobillər gətirilir.